Amma müəllimlər də bəzən öz sinifi yaxşı nəticələr əldə etsin deyə sanki rəqabətə girirlər, daha çox yükləyirlər. Bunu nazirliyin rəsmisi belə deyir. Amma nazirliyin də özünün açıqlaması var, nazirliyin rəsmisinin açıqlaması var. Gəlin daha ətraflı sujetdə izləyək. Dərs yükü ağırdımı? Bununla bağlı araşdırma sujetimiz var. Sonra bağlantımız da olacaq. Baxaq. İki evladım var, ikisi de ibtidai sinifdir. İnformatika var ki, məntiqi, məsələn, bəzən testlər olur ki, onu həll eləyə bilmirik. Fikirləşirəm ki, ibtidai sinifə görə çox ağırdır. İngilis çox çətin olur və heç sevmirəm ingilisi mən. İbtidai sinif şagirdləri və valideynlər dərs yükünün çoxluğundan şikayətlənirlər. Ekspertlər ibtidailərin çətinlik yaşadığını bildirirlər. Məntiqi təfəkkürün inkişafı ilə bağlı, məntiqi sualların orada öz əksini tapması, xüsusilə riyaziyyat fənninin daxilində, eyni zamanda həyat bilgisində müvafiq olaraq məntiqi əlaqələndirilmənin olması artıq şagirdlərin məhz həmin yaş dövründə birinci sinifdə oxuyan şagirdlər üçün bir qədər çətinlik törədir və hətta düşünürəm ki, bu bəzi şagirdlərdə artıq dərsə və yaxud da təhsilə qarşı miganəliklə qarşılaşı dövr ərzində müşahidə oluna bilər. Psixoloq logoped Aytən Hüseynova deyir ki, bu vəziyyət təkcə fizioloji çətinliklə sərhədlənmir. Uşaqlar həddindən artıq yüklənir, valideynlər həddindən artıq yüklənir. Sonradan uşaqların psixi durumunda, tibbi durumda uşaqların vəziyyəti bərbad günə qalır. Niyə görə? Həmin yaş dövrlərində uşaqların beyni artıq informasiyalarla yüklənir. Vaxt zaman çatdıqda uşaqlar informatikanı da, xarici fənni də, xarici dil dərsini də, yəni bunlar öyrənəcəklər. Məsələnin daha bir problemli tərəfi var. Birinci sinif şagirdi artıq valideyn düşünür ki, mən övladımı məktəblə paralel olaraq əlavə hazırlığa qoymalıyam. Onun məktəbdən evə verilən ev tapşırıqlarını mütləq əlavə kimisə yanında hazırlaşmalıdır, həmin ev tapşırıqları icra olunmalıdır. Çünki bilirsiniz, 2008-2009-dan etibarən kurikulum əsasində təhsil sistemində keçid olduğu üçün həmin dövrdə və ondan əvvəlki dövrdə təhsil alan valideynlər ki var, onlar mövcud təhsil proqramına yatdılar. Yəni, onların özləri belə çətinliklə üzləşirlər. Dərsdən əlavə heç nəyə vaxt ayıra bilməyən uşaqların psixologiyasında ciddi problemlər yaranır. Evə gəldikdə ailədə aqressiya yaranır, ana ilə uşaq üzərində, yəni ana uşağına qarşı aqressiv olur, uşaq anaya qarşı olur, uşaqları dərsdən bezirlər, oxumaq istəmirlər. Məsələn, bunu nəzərə tutaraq uşaqların əlavə oyun saatlarının vaxtları yoxdur, əlavə dərnəklərə gedə bilmirlər. Əlavə dərs çalışmaları, əlavə kitabçalar, əlavə tapşırıqlar, bunlar beyni artıq yükləyir və beyin dolduqdan sonra uşaqların beynində pozuntular gedir. Elm və Təhsil Nazirliyinin rəsmisi isə dərs yükünün ağır olması iddiası ilə razılaşmır. Deyir ki, bu məsələ müəllimlərin peşəkarlıq və dərsə yanaşmasından asılıdır. Səriştəli müəllimlər əslində birinci siniflərdə şagirdlərin dərsi məhz sinifdə öyrənməsini təmin etməlidirlər. Bizim fənlərimizin dəstikləri var, müvafiq dəstiklər, müvafiq tədris materialları var. Bunların heç birində şagirdləri yükləməklə bağlı bir göstəriş və ya bir tapşırıq yoxdur. Əslində dəstiklərimizdə verilən tapşırıqlar heç də çətin deyil. Sadəcə bəzən müəllimlərimiz əlavə tapşırıqları şagirdlərə verməklə hansısa bəlkə də onların istedadını üzə çıxartmağa çalışırlar, amma şagirdlərin səviyyəsi də sinifdə eyni deyil. Nazirlik rəsmisi problemə həll yolu təklif edir. Bizim çox gözəl səriştəli müəllimlərimiz var ki, şagirdlərə elə gözəl yollarla o dediyiniz məntiq məsələlərini öyrədirlər ki, onlar öz valideynlərindən daha yaxşı həll edirlər bunu. Ona görə də valideynlərimizi mən müəllimlərlə əməkdaşlıq eləməyə dəvət edirəm bu sahədə ki, onlar müəllimlərlə əməkdaşlıq etsələr, onların tədris prosesində istifadə etdikləri üsulları, formaları öyrənsələr, övladlarla daha yaxşı məşğul ola biləcəklər. Qeyd edək ki, bütün təhsil pillələri üzrə tədris olunan fənlərin siyahısı Azərbaycan Respublikası Nazirlər Kabineti tərəfindən təsdiq olunmuş, ümum təhsil pilləsinin dövlət standartları sənədində qeyd olunub. Yəni, nazirlik niyə tapşırıq versin ki, uşaqları yükləyin? Əlbəttə belə bir göstəriş olmaz heç bir müəssisədə. Sadəcə olaraq, yenə də deyirəm, əgər uşaqlara nə isə də öyrətməyə çalışılırsa, hələ uşaq tutu topu tut cümləsini, nə bilim mən, 5 aya, 1 aya öyrənirsə, ona gətirib sən hansısa ingilis dilində mətn verə bilməzsən ki, bunu gələ əzbərlə danışmənə. Mətn vermirlər yəqin ki, sadəcə olaraq. Onu hansı bir oyun formasında, hansı bir əyləncəli formada onu öyrətmək lazımdır. Hələ rənglər, rənglərin adları, hərflər. Yoxsa get evdə öyrən gəl deməklə olan şey deyil o. Evdə də bütün valideynlərin ali təhsili yoxdur ki.